Sen güldün. Şahı. Ay bu da Kenan. Vay Kenan, ben sen necə çox istəyirəm. Ay. Kenan. Aa, İbrahim'di. Ne şey. Bu da bizim ismimizdi. Altın da var. Elmar da var. Soğucun var orada. Edip orada gizlenip. Ali. Güdənə gəlsiniz daha. Sizin həyatı təhlükəniz var. Ay, yığışdır onu. Yığışdır. ANS-dir. ANS-də də.